İslam Əməkdaşlıq Təşkilatına üzv ölkələrdən olan bir qrup gənc Gəncəyə səfər eləyib. Səfər İslam Əməkdaşlıq Təşkilatı Gənclər Forumunun Avrasiya üzrə regional mərkəzi tərəfindən İnsan Haqları Günü münasibəti ilə təşkil olunub. Qonaqlar 44 günlük vətən müharibəsi dönəmində Ermənistan silahlı qüvvələrinin Gəncə şəhərinə endirdikləri raket zərbələri nəticəsində dağılan ərazilərə baxıblar. Onlara erməni terroru nəticəsində şəhid olan mülki şəxslər və şəhərin infrastrukturuna dəyən ziyanla bağlı məlumat verilib. Qonaqlar səfər çərçivəsində dünya şöhrətli şair Nizami Gəncəvinin məqbərəsində ziyarət ediblər. Haqq savaşında biz daim Azərbaycanın yanında olmuşuq. Burada gördüklərim isə məni çox məyus etdi. Mülki əhaliyə qarşı törədilən bu cinayət qəbul edilməzdi. Mən burada gördüklərimi ölkəmdə ictimaiyyətə çatdırıb insanlarımızı məlumatlandıracağım. Bu kədəri Azərbaycanlı qardaş və bacılarımla bölüşürəm. Bütün bunlara baxmayaraq, müharibə dönəmində Gəncə əhalisinin mərdiyinə də çox heyran qaldım. 10 dekabr İnsan Haqları Günü kimi qeyd olunur. Bura gəlişimizin də məqsədi müharibə zamanı terrordan əziyyət çəkən insanların haqq səsini dünyaya çatdırmaqdır. Gəncə şəhərində ilk dəfə diskussiya şəraitində İslam Əməkdaş Təşkilatına üzv olan gənclərlə bir yerdə insan hüquqlarını müzakirə eləyəcəyik. Burada hər bir ölkə öz ölkəsində olan insan hüquqlarına bağlı məsələləri işıqlandıracaqlar, qeyd edəcəklər və qəbul olunmuş qərarlar gələn ilki bizim fəaliyyət proqramımızda daxil olacaqdır.